bugün Dövlət İmtihan Mərkəzində xarici dillər üzrə doktoranturaya qəbul və fəlsəfə doktoru imtihanları keçirilir. Saat 11:00-da başlayan imtihan Bakıda 7, Naxçıvanda 1 binada təşkil olunub. İmtihanlarda iştirak etmək üçün 1537 namizəd qeydiyyatdan keçib. Dövlət İmtihan Mərkəzinə beynəlxalq sertifikatını təqdim etmiş 23 namizəd xarici dil imtihanlarından azad olunub. Qeyd edək ki, imtihanların idarə olunması üçün 20 imtihan rəhbəri 152 zal nəzarətçisi ayrılıb.